Ötən gün Prezident İlham Əliyev Yevlax və Xaçmaz rayon icra hakimiyyətinin başçılarını vəzifədən azad etdi. Yeni gənc icra başçılarını həmin rayonlara təyin etməsi ilə əlaqədar qəbul etdi. Ölkə başçısı tapşırıqlarını verməklə yeni icra başçılarına ictimaiyyətlə bir yerdə olmağı tövsiyə etdi. Həmçinin Prezident bildirdi ki, əksər hallarda bəzi icra başçılarının gizlətmək istədiyi problemləri televiziyanı izləyərkən görür. Ölkə başçısı bu çıxışında medianın da ölkənin ictimai həyatında xüsusi rolunu qeyd edib. Hər bir ölkədə problem var. Biz o problemləri örtbasır etməməliyik, əksinə üzə çıxartmalıyıq. O cümlədən mediaya nümayəndələr, onlara da mən dəfələrlə müraciət eləmişəm, demişəm ki, siz mənim köməkçilərimsiniz. Bəzi hallarda dözülməz vəziyyətlə bağlı mən mediyadan xəbər tuturam. Və son hadisəni demək istəyirəm. İndi Şamaxı rayonunda zəlzələ olub. Ora böyük vəsait ayrılır. İndi mən getmişəm, orada artıq yeni tikilmiş evlərin açarını təqdim eləmişəm vətəndaşlara. Ancaq o günləri televiziyada baxıram ki, məktəbin indi yarısı uçubdur. Çatlar var, yazıq uşaqlarda qorxusundan orada otura bilmirlər. Və yaxşı, 8 ay keçibdir bunun üstündən. Yaxşı, bunu eləmək mümkün deyilmi? Vəsait ayrılıb, göstəriş verilib, bir çox evlər tikilib. Yaxşı, bu məktəb belə yarasız vəziyyətdə ola-ola. Necə bundan barışmaq ola? İndi mediada, əgər televiziyada bu reportaj gedməsəydi, mən bilməyəcəkdim. Mən bilən kimi dərhal göstəriş verdim, indi orada işlər başlayacaq və o məktəb ya sökülüb yenidən tikiləcək, ya da ki, əsaslı təmir olunacaq. Ona görə ictimai nəzarət olmalıdır. Siz də, bax, bundan, necə deyərlər, qorxmamalısınız. Əksinə, ictimaiyyət sizə dəstək vermək.